Deməli, avtomobil Kia Optima 2013-cü il, 2 GDI mühərrik, yəni turbo mühərrik. Kod aşıbqa verir P0113-dən. Hava temperaturu. Burada da yəni bəzən olur ki, iş görəndə zalentləyirlər. Görmək olmur. Bax bu kollektorun üstündəki hava datçikidir. Bunu haçansa düzəldiblər. Amma yəni payka vurmayıblar da yəqin ki. Ya vurublarsa da qırılıb buradan. Yəni ona görə də mühərrik birdən yuxarıdadır aborot. Yəni belə bir şey başınıza gələrsə, yəni ilk bu datçikin özü də eləyir yəni onu. Düzdür, aşıbqa fərqi olur. Bu elə bil ki, temperaturun şunurudur. İçəridə olan temperaturu ölçür, bu komanda ötürür beyinə.